Bəli, Əkin rəhbər oğlu. 27 günü atılan mərmi nəticəsində evimiz də zərər çəkmişdi, dağılmışdı. Atam qapımızda yaralanmışdı. Bu küçədə 3 dənə ev dağılmışdı. Kanalımıza müraciət edən Ağdam rayon sakini Əkbərli İlkin Rəhbəroğlu bildirir ki, 27 sentyabr tarixində ermənilər tərəfindən atılan roket nəticəsində onun evinə ziyan dəyib və atası da yaralanıb. Şikayətçi bildirir ki, icra nümayəndəsi Vüsal adlı şəxsin onun evini heç bir siyahıya salmadığını və daha sonra isə bizlik deyil deyərək üzərindən atdığını bildirir. Daha ətraflı şikayətçinin özündən eşidək. Axşamınız xeyir olsun, əziz və dəyərli dostlar, əlbinizi bir daha salamlayıram. Hal-hazırda Ağdam rayonu 4 yol 1 qəsəbəsində qəsəbə sakinini ermənilər tərəfindən atılan raketlər, spesifli raketlər nəticəsində dağılan evinə təəssüf olsun ki, cənab prezidentimiz kompensasiya ayırmağına baxmayaraq icra nümayəndəsi müavini qərəzli yanaşaraq vətəndaşın adını siyahıya salmır. Əkbərli Əkin rəhbər oldu. 27 günü atılan mərmi nəticəsində evimiz də zərər çəkmişdi, dağılmışdı. Atam qapımızda yaralanmışdı. Bu küçədə 3 dənə ev dağılmışdı, atam yaralanmışdı. Başında 8 dənə tikir qoydular, kəllə beyin travması var. Bir həftə balnisada yatdı. Bunlara baxmayaraq evimiz dağıldı, qaçqın düşdü, çöllərdə qaldı. 27-sindən bu günə kimi müharibə qutaranda bu günə kimi gəldilər. Bütün evləri düzəltdilər, təmir elədilər. Mənim evimi icra nümayəndəsi Vüsal müəllim siyahıya salmadı. Nömrə neçə? Telefon nömrə neçə? 871-96-90. Aha, sən ailənlə burada yaşayırsan da? Burada yaşayıram. Bir otağın evimizdə burada qalmaq. Və şüşələriniz aldı etsin, yaxın gəbirəsiniz. İçində bir sturumuz şu yerə qırılmışdı. Aha, bəs bu dövlət tərəfindən 1000 manat pul verilir, kart verilir hamıya. Heç nə, maliyyələrini heç nə deyirlər ki... İcra nümayəndəsi nə deyir ki, sahibi Sal, mavi? Sal müəllim deyir ki, mən fəhlə adamam, getmişdim işə, fəhləmə gün işləydim. Hə, sən işləydin? İşləydim, gəlmişdi komissiyaya, zəng elədi, bəlkə komissiyaya gəl, dur gəl. Çıxdım, gəldim, Sal müəllim deyir ki, sən gəlmə, lazım gəl, mən yazıb vermişəm. Sən gəlməyin lazımdır. Sonra da getdik komissiyaya, burada Quzanında Muğam evinə getdik, oradakı siyahıda görə adımız var, deyirlər, adın yoxdur sənin. O, bir sevdən hamısından çıxdı, mənim adım çıxmadı. Soruşdum, müəllim, bu nə məsələdir? Deyirlər ki, valla, mən bilmirəm, mənlik deyil. Dedim, mənlik deyil. Dedim, nəfər dedi ki, valla, mənlik deyil. Nəmin gözlə, ha, bax, düzələr, düzələr. Aha, bəs niyə düzəltmirlər? Nə deyil, axır prezident tərəfindən sağ olsun cənab prezidentimiz. Bu ayrı, min maaş, bu ayrı, hər bir ailəyə. Yəni, burada yaşayanlara, sırf zərər görmüş ailələrə. Niyə sağ vermirlər? İcra hakimiyyətə getdin mi? Xeyr, getməmişəm oraya, yalancı olarım. Oraya getmədim, buna yaxınlaşdım. Oraya getmədim. Komissiyada kimlər idi Muğam mərkəzində? Komissiyanın işçisi Bakıdan gəlmişdi, buradan deyərdi. Onlar gəlmişdilər, onlar araşdırma aparırdılar ki, yəni dəymiş evləri ziyan haqqında məlumat götürsünlər. Oraya getdim mənə məlumat verməyə, deyirlər ki, dəftəri axtarırlar, vərəqləri, deyir, sənin adın yoxdur. Dedim, niyə? Deyir ki, icra nümayəndənin sənin adını yazmıyor. Ağdam rayon hansı kəndə məcbur köçkünsə? Mən Ağdamın da Əlağalı kəndindən. Əlağalı. Ağdam rayon 4 yol 1 qəsəbəsi ev neçədir bura? 422, bağışlayın. 422 nömrəli ev. Ailəsi, neçə uşağın var? Bir evladımız var. Aha, bir evladım var. Neçə yaşın var? Mənim 28. 28 yaşım var. Yəni bunların hamısını özün fəhləliklə yaratmışsan. Amma indi bax bu dəyən zərərləri görmürlər. Kömək eləmirlər. Yox, yox, heç nə. İcra nümayəndəsi müavini cənab Vüsal müəllimi. Hə, cənab Vüsal müəllimi. Yox, bəlkə gözündə görmə qabiliyyəti itirifdi ki, bunları görmür. Gəldi, gördü, özü bilir. Yox, bəlkə gözündə görmə qabiliyyəti itirir. Zərərli gözü görür. Görmür bunları. Görmür. Hə. Bəs yaxşı. Görməməzdən gəldi bu sözü. Amma gözü görür, görməməzdən gəldi. Görməməzdən gəldi. Bəs sizin eyni qəsəbədə yaşayırsınız. Bilirəm. Bəlkə sənə qərəzli olmanlar varsa problemimiz var. Mən heç kimi qərəzli yoxdur. Saksanam, başınıza başa fəhləliyəm. Aydındır. Mən inanıram ki, ilk növbədə cənab Ağdam rayon icra hakimiyyətinin başçısı, cənab Vaqif Həsənov, dəyərli ağsaqqalımız vətəndaşın problemini həll eləyər, günü sabahları dərhal qəbul eləyib və 4 yol 1 qəsəbəsinin icra nümayəndəsinin müavini cənab Vüsal müəllimə əgər gözlənəndə zəiflik varsa ona bir eynəkdə hədiyə eləyər ki, vətəndaşa qarşı belə qərəzli, belə necə deyərlər, laqeyd, belə süründürməçiliyə salmaq məncə ən azından Vüsal müəllimdə müharibəni özə bunların evləri
düz Ermeninin ağzında olan evlərdir. Ayaq altında olan bir evlərdir. Bəli. Mən çünki burada bir dəfələrlə çəkiliş eləmişəm, bu evlər çox bərbad. Amma sizin qonşuların hamısını edirdilər. Hamısını düzəltdilər, hamısını təmir elədilər. Hamısına 1000 manat yardım verdilər. Hamısına verdilər, hamısını. Bir dənə bu evi salmadılar. Aydındır. Mən inanıram ki, Ağdam rayon icra hakimiyyətinin başçısı cənab Faqih Həsənov problemi həll eləyər. İnşallah. Və biz də burada heç bir qələsi, bu vəziyyətdə, bax, görün. Güllələrin simir tipli raketin attığı bax fəsadlara baxın. Bax belə bir vəziyyətdə adam indi fəhlərin işdir. Günü 8 manata bir dəmir də bahalı bir qiymət. İmkanım yoxdur. Yalanlaşmayın. İmkanım çatmır ki mən onu alamayacağam. Bu vəziyyətlə bunları düzəltsin. Yox, mənim imkanım yoxdur. Bax bu vəziyyətdə qalıbdır bəs. Olar mı? Bax bax belə vəziyyətdə olar mı? Bax bu durumdadır. Mən inanıram ki Ağdam rayon icra hakimiyyətinin başçısı cənab Vaqif Həsənov problemi həll eləyəcəkdir. Mən buna adım qədər inanıram. Çox qaranlığa getmə. Və inanıram ki, sabah məsələ həllini tapacaqdır. Təşəkkür edirəm. Allah qorusun.